Salam Azərbaycan. Mən Maksud Mahmudov bu günləri vacib bir məqamlardan birinə toxunmaq istəyirəm. Vilayət Eyvazı, əlin hər bir mundarsılıqdan qutardı. İndi də arvadları qabağa vermişsən, bizim ailə üzvlərini şantaj elətdirirsən, hədələtdirirsən. Həmin qadın adına yaraşmayan fahişələrə deyirsən, gedin bunların ailə üzvlərinin işlərinə qışqırın ki, bunlar vətən xainidir, bunların qardaşları vətənə protiv gedirlər. Biz hasandan vətən xain oluruq. Siz vətən xainləri, biz yox. Keçək əsas məsələyə. İsrafilova Mədinə Aydın qızı. Mən indi bir şeyi göstərəcəm. Mən faktla danışmağı xoşlayıram. Bu mənim, deməli, Ukraynaya gələn cinayət işindədir ki, saxta iddiamlarla üzmə adamlar durquzdur. Bu durquzlanlardan biri də, buyurun, baxa bilərsiniz, əziz izləyicilər, İsrafilova Mədinə Aydın qızı. Mən niyə bunu göstərdim? Həmin bu İsrafilova Mədinə Aydın qızı 3 gün olar mənim bazıma və ailə üzvlərinə zəng gəlir ki, sizin qardaşınız vətən xainidir, vətənli torpağını satıb. Bu fahişə sifətli Mama Roza, görən bunu Vilayət Eyvazı, nə qədər pul verib öyrətmişsən? Bu tək deyil, bunun rəfiqəsi Hacıyeva Sevinç, əslən Zərdabdan, qulu qızı. Görən nə marağındadır ki, bunlar bizim ailə üzvlərinə zəng eləyirlər, ailə üzvlərinə hədə qorxu gəlirlər və ailə üzvlərinə deyirlər ki, gələcəksin işləriniz, işin yanında deyəcək ki, sizin qardaşınız vətən xainidir. Görən İsrafilova Mədinə sənin əslən Şabrandansa, yəni dayı hamı tanıyır da, yəqin ki, mən bugün məlumat aldım ki, sənin dayın Ramiz Mehdiyev, Rusun agentinin meyvə bağlarının baş agronomudur. Bütün onun meyvə bağlarının, gilas bağları, şaftalı bağları Rusiya satışına baxan bir sahənin müdürüdür. Əlbəttə ki, əgər dayısı hələ oğraşa və özü kimi oğraş olub, qulluq eləyənin batısı qızı da burada polis orqanları ilə əlbir olub, haqqın sözünü deyən oğlanların üzünə durmalıdır da. Hacı Yasayınç qulu qızı. Siz bir dəfə 2015-ci ildə Eldar Mahmudovun göstərişi ilə mənim üzümə deyəndiniz, mən faktla danışıram, Ali Məhkəmənin, elə bilərsiniz, yalan deyirəm, qətiyyən yox. Hacıyeva Sevinç, qulu qızı. O vaxt güya sizlə mənim aramda intim münasibətlərin görüntüləri olub və onunla məni şərləyib 4 milyona yaxın Eldar Mahmudov oğraş pul aldı. Mən səsimi çıxarmadım ki, lazımdır. İndi də mənim bazıma zəng edirsinizmi? İndi də Qabil Orduxan, Qabil Orxan Süleymanlı Manafın İmaməddinin ailə üzvlərinə xəbər göndərirsiniz ki, biz vətən xainləriyi. Görən sizi buna kim yönəldir? Görən Vilayət Eyvazı, nə qədər pul vermişsən bu qadın adına yaraşmayan fahişələrə, mamarozalara? Mən indi İsrafilova Mədinə, bəlkə mən yalan deyə bilərəm, gəlsən bu yalan deyir. Mən indi sənin mənə SMS-ivi, telefonumu tapmışsan, SMS-ivi göstərəcəm ki, siz vətən xainlərisiniz, siz Azərbaycanda asılmalısınız və sizin ailə üzvlərinizi gedib işlərinin qabağında qışqıracaq ki, qardaşlarımız vətən xainidir. Bu da fakt. Mən faktla danışmağı xoşlayıram. Mədinə İsrafilova, mən və mənim əqidə qardaşlarım Qabil Məmmədov, Süleyman Süleymanlı, Orxan Ağayev, Manaf Cəlizadə və İmaməddin. Sizi kimi mundar qadın adına ləkə olan bəzi fahişələr, halbuki bu yaxınlarda bir yaşlı qadın da Tofiq Yaqublunun məhkəmədə üzünə diyandı ya. Görən sizi kimi, səni kimi və qulu, Sevinç Hacıyev və qulu qızı kimi Zərdabdan olan nə qədər Vilayət Eyvazı pullar verib ki, gedib belə mundar əməllərə əl atasınız. Mən buradan üzümü tuturam dövlət xidməti, bütün dövlət hüquq mühafizə orqanlarına, dövlət təhlükəsizlik xidməti Əlin Ağiyevə, buradan üzümü tuturam baş prokuror Kamran Əliyevə. Bu fahişə qadınların şantajlarını son qoyulsun. Çünki Vilayət Eyvazı məndə olan məlumata görə şəxsən bunu Bakı Şəhər Baş Polis İdarəsinin müstəntiqi Rüfət Allazov. O həmin Rüfət Allazovdur ki, 4 il bundan qabaq maşınla adam öldürdü.
Tez o işi bağladılar. Yine müstəntiq oturub. Mənə qarşı saxta iddialar eləyən. Mən biz ki çıxandan sonra faktla danışacağım. Rüfət Alazı. Bu necə olur? Başqası biri adam öldürsəydi maşından, o dəqiqə iş verərdilər. Sən təzdən gəlib müstəntiq oturmuşsan və İsrafilova və Mədinə Aydın qızı kimi fahişələri bizim ailələrin üstə göndərsə ki, gedin deyin, Maksud və onun əqidə sirdaşları hamısı vətən xainidir. Öyrənmişsiniz siz Ramiz Mehdiyevin dalını dayınla bir yerdə yağlamağa. Sənin dayının maskasını cıracağım ki, Rusa pul göndərənlərdən biri də odur. Buradan bir daha Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əlin Ağiyeva, bir daha mən baş prokuror Kamran Əliyevə müraciət edirəm. Belə mundar insanların, üzə duran insanların qabağını alın. Mən dünənlər yoxsuran gün zəng elədim Milli Məclisin spikerinin mamini Adil Əliyevə. Adil Əliyev qayıtdı ki, mən neyin yə bilərəm, ay Maksud, yazılı surətdə elə. Mən buradan açıq aydın müraciət edirəm Adil Əliyev sizə və adını çəkdiyim qurumların rəhbərinə. Belə fahişələrin qabağını alın. Mənim ailəmin, mənim ailə həyat yoldaşımın, mənim bazılarımın, qardaşımın heç bir günahı, onlar məndən çoxdan imtina eləyiblər. Heç bir günahları yoxdur ki, mən bu yoldayam. Siz bilmirsiniz nələrə əl atırsınız və belə Mədinə İsrafilova Aydın qızı və Hacıyeva Sevinç Qulu qızı kimi fahişələri öyrədib bəstirin bizim ailə üzvlərini zəng elətdirirsiniz. Bəstirin onlara hədə qorxu gəzdirirsiniz. Qoyun mən sizin zənninizdə olun vətən xaini. Sonda üzümü tuturam İsrafilova Mədinə Aydın qızı və Hacıyeva Sevinç Qulu qızı. Siz heç siləsiniz. Bir qadın ki, mənliyini, şərafətini pula satırsa polisə, gedir polisin əməli ilə, dutqaları ilə başqalarını şəhərləyirsə, balalarınızı fikirləşin. Gələcəkdə qoyun sizin balalarınız başı aşağı gəzməsin. Nə Qabil Məmmədov, nə Süleyman Süleymanlı, nə Orxan Ağayev, nə Manaf Cəlilzadə, nə İmaməddin, nə də mən. Bizdən vətən xain olmaz. Biz xalqımızın gələcəyini, azad Azərbaycanı və demokratiya qurucularından biriyik. Bizdən vətən xain olmaz. Allah olun. Sağ olun əziz izləyicilər.